Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin doğum günü ilə əlaqədar Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Yeni Azərbaycan Partiyası Səbail rayon təşkilatı və Milli Kitabxananın birgə təşkil etdiyi Ulu Öndər Heydər Əliyevin həyatında kitab və mütaliyənin rolu mövzusunda birgə tədbir keçirildi. Tədbir iştirakçıları çıxışları zamanı Ulu Öndərin Azərbaycan tarixində qoyduğu böyük irsdən bəhs etdi. Ulu Öndərin ad günündə, xatirə günündə biz burada tədbirə keçiririk. Bu dəfə də Ulu Öndərin həyatında kitab və mütaliyənin rolu. Bilirsiniz, Ulu Öndərin həmişə o bir sözü təkrar edirdi və deyirdi ki, mən həyatımda nə qazanmışamsa bütün bunlar üçün kitablara borçluyam. Və ona görə də borçlu olduğum, istifadə edib bu səviyyə qalxdım, bu kitabların bir hissəsini mən Milli Kitabxana bağışlayıram. Və eyni zamanda müqəddəs həcc ziyarətindən gətirdiyim bir Qurani kərimi də mən bu kitabxanaya bağışlayıram ki, qoy xalqıma məxsus olsun, xalqım oxusun bunu, xalqım bundan tanış olsun. Və mən elə bilirəm ki, Ulu Öndər çox dahiyanə bir fikir söyləmişdir və bugün bizim xalqımızın nümayəndələri, gənclərimiz, qonaqlarımız, kitabxananın işçiləri bu kitabxanaya gələrkən, bu göşəyə daxil olarkən ilk növbədə onun Qurani Kərimi bizə bağışlayır. Həmin kitabla tanış olurlar, sonra da onun bizə bağışladığı kitablarla tanış olur və o kitablar bizim gənclərimizə mütaliə etməyi öyrədir. Qeyd edək ki, tədbirdə Bakı Dövlət Universitetinin dosenti Ruslan Süleymanovun Ulu Öndər Heydər Əliyev və Azərbaycan Kitab Mədəniyyəti kitabının təqdimatı da keçirildi.